Bu dəfə yaşamaq gözəldir də, bir sıra xəstəliklərin fonunda inkişaf edən sinir zədələnmələrindən danışacağıq. Bu problemin bioloji təbabət klinikasında ən müasir metodlarla aparılan müalicə üsullarına da toxunacağıq. Bir çox faktorlar, travmalar, viruslar, hormonal və mübadilə pozulmaları sinirlərin müxtəlif səviyyədə zədələyir. Bəs bu sinir zədələnmələri vaxtında müalicə olunmazsa, hansı problemlər yarada bilər? Sinir zədələnmələrinin inteqrativ tibb üsulları ilə müalicəsi barədə Yaşamaq Gözəldir verilişində. Unutmayın, insan həyatını təmin edən amillərdən biri də sağlamlıqdır. Hər vaxtınız xeyir olsun, ARV izləyiciləri. Yaşama gözəldir efirinə başlayır. Anonslarımızı izlədiniz artıq. Öncə müzakirəmizə çox ciddi sinir xəstəlikləri ilə və bunun müzakirəsi ilə başlayacağıq. Bioloji təbabət klinikasında belə xəstəliklər və problemlər necə aradan qaldırılır? Doktorumuz həmin mövzulara toxunacaq. Tamaşaçılarımız da diqqətli olsunlar. Elə indidən etibarən efirimizin nömrəsi də aktivdir. Hardan yığmağınızdan asılı olmayaraq heç bir ödəniş tələb olunmur. Sizi efirimizdə rahatlıqla izləyə bilərik. Daha doğrusu dinləyə bilərik. Və yeri gəlmişkən bioloji təbabət klinikasında məxsus nömrələr də birazdan ekranda olacaq və həmin nömrələri götürüb qeyd eləməyi unutmayasınız. Doktorumuza təqdim edirəm, müzakirəmizə başlayırıq. Həkim nevroloq Ülviyə Səlimova Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində təhsil alıb. 2005-2006-cı illərdə bir saylı şəhər klinik xəstəxanasının sinir damar şöbəsində internatura keçib. 2009-2017-ci illərdə Respublika Narkoloji Dispanserinin Poliklinika şöbəsində həkim nevropatoloq kimi fəaliyyət göstərib. Tətbiqi homotoksikologiya üzrə elmi praktik, segmentar metamerik biotənzimləyici terapiyaya həsr olunmuş seminarlarda iştirak edərək sertifikatlara layiq görülüb. Müxtəlif illərdə bioloji təbabət üzrə Almanya, Kolumbiya, İsveçrə, Rusiya və Ukrayna mütəxəssislərinin seminarlarının, Alman mütəxəssislərinin homeosiniatriya və nevral terapiya üzrə kurslarının iştirakçısı olub. Akupunktura, hirudoterapiya, həmçinin Türkiyənin Akdeniz Universiteti Xəstəxanasının nevrologiya kafedrasında ixtisas artırma kursları keçib. 2007-ci ildən Almanya Antihomotoksikologiya Cəmiyyətinin üzvüdür. Müxtəlif nevroloji xəstəliklərin bioloji təbabət metodları ilə müalicəsində uğurlu praktik nəticələri var. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Doktor, sinir zədələnmələrinə danışacaq, amma istəsəz öncə qısaca bir sinirin özü barəsində tamaşaçımıza məlumat verək. Sinir dediyimiz nədir və onun zədələnmələri necə olur? Çox sağ olun. Doğrudan da bugünkü mövzumuz çox rast gəlinən xəstəlikləri əhatə edir yenə də. Sinir bizim insan orqanizmini hərəkətə gətirən, əzəllərimizi hərəkətə gətirən, bizim ətraf mühitlə əlaqəmizi quran sinir sistemidir. Bu əzəllərimizi hərəkətə gətirən bir sinir lifləri var. Bunlar üzdə yerləşən əzəllərimizi kranial sinirlər dediyimiz kəllə beyindən çıxan sinirlər, kəllə beyin sinirləri deyirik. Yuxarı ətraflarımızı, əllərimizi, aşağı ətraflarımızı, ayaqlarımızı qidalandıran sinirlər isə onurğadan çıxır. Yəni, bu sinirlərin müxtəlif səviyyədə, müxtəlif səbəblərdən zədələnmələrini biz klinik olaraq ya əzələ zəiflikləri, ya hissi pozulmalar, ya hərəki pozulmalar şəklində görə bilirik. Bax, bunun adına biz deyirik sinir zədələnmələri. Bizim bugün söhbətimiz beyin daxilində olan, yəni beyinlə bağlı, yəni mərkəzi sinir sistemi zədələnməsindən deyil. Sırf mərkəzdən, biz bilirik ki, sinir sisteminin iki şöbəsi var, omurğa beyni və baş beyin və sırf bu mərkəzdən çıxan sinirlərin zədələnməsindən olacaq. Elə söhbətimizə başlayaq kəllə beyin sinirlərindən olan ən çox rast gəlinən üst sinir zədələnmələri. Hansı ki, pasientlər doğrudan da üst sinir zədələnmələri ilə çox müraciət edir. Üst siniri bizim mimik əzəllərimizi qidalandıran, yəni biz buna tipdə innervasiya eləyən deyirik, innervasiya eləyən bir sinirdir. Yəni, bizim bütün mimikalarımız, qaşlarımız, emosiyalarımız, hətta çeynəmə, yəni bütün qida qəbulu zamanı olan hərəkətlər, bütün mimikalarımız üst sinir vasitəsilə idarə olunur. Bəs bu üst siniri niyə zədələnir?
Pasientler elə bilirlər bəlkə, tək soyuqlama faktorudur bu. Yəni, gələndə deyirəm, hansı səbəbdən oldu bu hal? Deyilə, doktor, ya skvaznyaka verdim, ya külək oldu və yaxud da parlı bir yerdən, isti bir yerdən çıxmışdım, hiss elədim ki, soyuq oldu mənə. Bəli, bu iltihabi proses fonunda baş verə bilir. Və bir də ən çox təzyiqi yüksək olan pasientlərinizdə, təzyiq fonunda, məsələn, hər hansı bir stres fonunda arterial təzyiq qalxırsa və yaxud da elə arterial təzyiqi olan insanda heç fikir vermir. Təzyiqi yüksək olduğu fonda işemik fonda zədələnə bilir. Bu o demək deyil ki, üst siniri yalnız iki səbəbdən zədələnir. Zədələnici faktorlar çoxdur. Viruslardan tutmuş, travmalar üst siniri ən çox zədələyən səbəblər arasındadır. Şişlər nə qədər xoş səslənməsə də. Damar, məsəl üçün, nervaskulyar biz deyirik də, yəni damar təsirindən basısı, yəni damarın siniri zədələməsi, siniri sıxması nəticəsində. Bu da təbii ki, sinirin üzə çıxdığı nahiyələrdə, daha çox beyin hissədən üzə çıxdığı nahiyələrdə baş verən səbəblərdir. Müxtəlif autoimmun xəstəliklər və s. Amma bizim ən çox rast gəldiyimiz bel iflicidir. Bel iflici və yaxud da idiopatik, yəni səbəbi bilinməyən üst siniri zədələnməsi. Biz o vaxt üst sinir zədələnməsinə bel iflici deyirik ki, digər problemlər, digər xəstəlikləri inkar etmiş olaq. Bunu da təbii ki, bizə, bu işdə bizə neyrovizualizasiya metodları, yəni kompüter tomografiya, müxtəlif damar şəklinin alınmaları, MRT müayinələri və s. kömək edir. Yəni, bir neçə müayinəni artıq keçdikdən sonra buna qərar verə bilirsiniz? Təbii ki. Qulaq iltihabı ümumiyyətlə üzdə, üst siniri üzdə olan bir sinirdir və üzdə olan müxtəlif iltihabi proseslər, diş dibində olan iltihabi proseslər, sinuslarda qaymarit deyirik, çox pasientlər bunu bilir, frantitlər, qaymaritlər, otitlər, yəni qulağın, daxili qulağın iltihabı xəstəlikləri də bu sinir zədələnməsi yaradan ən çox faktorlar arasındadır. Bu necə baş verir? Xəstələr bir neçə gün əvvəl asimetriya, əsas klinik alamətləri odur ki, xəstələrin üzündə kəskin asimetriya yaranır. Və təbii ki, xəstə yəni, güzgüyə baxan kimi görə bilər. Bəli, təbii ki, güzgüyə baxan kimi asimetriyan olduğunu xəstə hiss edir. Lakin 2-3 gün əvvəlində qulaq ətrafında narahatçılıq, ağrı və yaxud da, məsələn, əgər virus mənşəli bir zədələnmədirsə, biz buna Ramsay-Hunt sindromu deyirik, bu zaman qulağın içində, çünki Herpes-Zoster virusları tərəfindən törədilir, qulağın içində hətta səpkilər diqqətlə baxdıqda görünə bilər. Pasientlər düzdür, bunu çox bir neçə gün sonra müşahidə edə bilirlər, amma təbii ki, həkim müayinəsində bunlar diqqətlə nəzərə alınıb baxılmalıdır. İlk öncə xəstələrdə demək, qulaq ətrafında ağrı, diskomfort, narahatçılıq, ağız ətrafında keymə kimi hallar müşahidə olunur və 1-2-3 gün ərzində artıq zədələnmə minimal səviyyələrdən başlayaraq üzdə öz gedişatını tamamlayır. Yəni 2-3 günə artıq öz zədələnmiş sinir maksimum zədələnmə səviyyəsinə gəlib çatır. Bu da təbii ki, çox təşviş yaradan bir haldır, çünki əlbəttə güzgüdə, aynada öz üzündə olan asimetriyanı görən pasient mütləq həkimə müraciət edir. Bu zaman nə baş verir? Xəstələrdə bir tərəfli, sinir zədələnməsi, 7-ci sinir, yəni üst sinirinin periferik zədələnməsi üçün üzün bir tərəfli zədələnməsi daha çox xarakterikdir. Bu zaman pasient qaşlarını qaldıranda bir tərəfdə qaş qalxmır. Gözlərini yummaq təklif olunur, gözlə bir həmən sinir zədələnən tərəfdə göz yaxşı yumulmur. Və yaxud da xəstə deyir ki, son zamanlar bir 2-3 gündən üzündən narahatçılıq hiss eləyirəm, yediyim qida ağzımdan kənara tökülür. Və yaxud da su içirəm, hiss eləyirəm ki, ağzımın bir tərəfi sanki toparlanmır, tutmur. Yəni həmən ağız bucağında da artıq problem yaranır. Bəli, biz pasientə baxanda və müəyyən ona müayinə üçün hərəkətləri icra eləməsini təklif eləyəndə görürük ki, bir tərəfdə qaşlar qalxmır, üzünü qırışdırmaq təklif olunanda həmən tərəfdə üz qırışdıra bilmir və burun dodaq büküşü. Bəli, burun dodaq büküşü zədələnən tərəfdə asimetrik, asimetriya olur. Aha. Yəni artıq mimiki hərəkətlərdə iştirak edə bilmir. Müalicəsi nə qədər tez müdaxilə olunursa, o qədər də yaxşı nəticələr alınır. Təbii ki, biz xaricdə də belədir əslində bu ki, belə pasientlər lor həkimləri tərəfindən də mütləq müayinə olunmalıdır. Ona görə ki, daxili qulaq iltihabı biz indi nevroloq olaraq onu görməyə bilirik. Yəni, onu mütləq bir mütəxəssis, lor həkimi daxili qulaq iltihabının olub-olmadığı barədə pasientə sorğulama etməlidir. Elə yeri gəlmişkən hal-hazırda
müalicəyə götürdüyümüz bir cavan pasientimiz var. Üst sinir zədələnməsi ilə çox təəssüf ki, terapevtə müraciət eləyibdir. Hansı əlamətlərindən baş gicəlməklə. Bax, mütləq həkim diqqətli olmalıdır. Çünki üst sinir zədələnməsi ilə yanaşı, əgər pasientdə eşitmə problemi və yaxud da baş gicəlmə və yaxud da hər hansı bir tinnitus deyirik biz tibbi termin olaraq, yəni qulaqda cingildəmə. Bu şey, bu kimi şikayətlər varsa, bir də bir şey var. Pasient onları bilmir, o bizə informasiya verməlidir. Yəni bu informasiyanı çatdırmalıdır. Mütləq həkim soruşmalıdır. Terapevt həkimimiz onu anemiya əlamətləri ilə qan analizi verdirib, təbii ki, ola bilər pasientin anemiyası yanaşı olaraq ola bilər və nəticədə də pasientin müalicəsinin gecikməsinə təəssüf ki, həmin tərəfdə 21-22 yaşlı xanımda artıq eşitmə problemləri yaranıb, sinir zədələnibdir və nəticədə də çox çətin müalicəyə tabi olan bir üst sinir zədələnməsi ilə pasienti qəbul etmişik. Hal-hazırda müalicələrimiz gedir. Doktor, eynisi ilə də bizə müraciət edən tamaşaçılarımızdan birinin həyat yoldaşında daxildə törəmə aşkarlanmışdı. Demək olar, beynin böyük bir hissəsinə sirayət etmiş, yəni içəridə, yəni üzünə doğru yayılan, beyinə doğru yayılan, yəni çox ciddi bir əməliyyat keçdi insan, yəni o da gecikmişdi. Yəni zamanında aşkarlansa, sinir tam zədələnməmiş. Amma dediyiniz kimi nevroloji əlamətləri verib, həmin insanda nevroloji müalicə alıb, amma daxildə dediyiniz kimi məsələn birinə MRT, nə KT müayinə göndərilmədiyi üçün bəli gecikib və sonradan daha dərin müayinə zamanı artıq yayılmış bir formada bəli. Bir də sonra xan bu qədər çətinlik törətmir əslində nevroloqlarımız diqqətli olanda. Nəyə görə? Əgər beyin mənşəli bir sinir zədələnməsidirsə, burada artıq qaşlarda və üz qırışdırmada heç bir problem yaranmır. Xəstədə yalnız ağız bucağında var. Bəli, əlbəttə, qızıl orta. Sonra üz sinir zədələnməsi ilə yanaşı digər əlamətlərə fikir vermək lazımdır. Ondan yanaşı, hər hansı bir dediyim kimi, vertigo, yəni baş gicəllənmə və yaxud da əllə, ayaqda zəiflik, keymə. Çünki insultlarda da 7-ci sinir zədələnməsində, üz sinir asimetriyasında biz çox rast gəlirik. Məsələn, pasientlər onun yəqin özləri də, ya dinləyicilərimiz də vurğulayarlar ki, deyir, hə, filan kəsin ağzında əyilmə yarandı, belə deyirlər əslində. Ağzında əyilmə yarandı və əks tərəf tərəfində də və hətta həmin tərəfində də əlində, ayağında zəifliyi yarandı, keyməsi yarandı. Yəni bu artıq biz bunu təkcə üst sinir zədələnməsi kimi yox. Təbii ki, biz burada artıq daha ciddi xəstəlikləri inkar eləməliyik. İnsultlardır, metastazlardır, eşitmə siniri nevrinomalarıdır, gliomalardır və s. Və ciddi damar nevrovaskulyar səbəblərdir ki, damarlarda olan problemlərdə üst sinirinə sirayət edirsə, artıq üst sinir zədələnməsinin meydana çıxmasına səbəb ola biləcək. Yəni dediyiniz odur ki, bunları ayırmaq üçün nevroloq bacarar. Yəni bunu seçə bilər bir-birinə. Sadəcə bir qədər diqqətli olması və pasientə qarşı daha həssas davranması önəmlidir. Bir də doktor, bizdə insanlarda da bəzən o mövzuda biraz nə var bilmirəm, yəni ki, gedəndə həkimə deyirlər ki, həkim deyilsən sən tap. Yəni başa düşmürlər ki, onların deyəcəyi ən xırda detal belə doktor üçün böyük bir məlumat ola bilər. Əgər doktor, yəni sizin dediyiniz kimi, yaxşı doktorun ixtiyarını buraxırsınızsa, onu da kənarda çəkib gözləməlisiniz və doktor hansılardan şübhələnirsə o müayinələrin hamısını sizə göndərməlidir. Mütləq, bəzən belə pasientlərə MRT müayinəsi təklif olunduqda deyirlər, ay doktor görmürsünüz, onsuz da bizim qonşumuz da belə olmuşdu, valla heç həkim onu nə MRT-yə göndərmədi, nə KT-yə göndərmədi və yaxud da hər hansı bir nə analizi və yaxud da heç onu qulaq həkiminə göndərmədilər. Yəni, bəzən pasientlərdə belə qarşı duruma qəbul etmirlər, amma təbii ki, burada həkim hər zaman qərar verən həkimdir və vaxtında müalicə olunmanın çox böyük əhəmiyyəti var. Üst sinir zədələnmələri əslində 3-6 ay ərzində bərpa olur, olmalıdır. Biz bunun diaqnostikasında ən çox istifadə elədiyimiz elektroneuromiografiya üsuludur ki, burada da təbii ki, sinirlərin müayinəsidir. Burada xüsusi iynələr batırılır. İynəli NMG deyirik. İynə ilə olunan bir üsuldur. Üz əzəllərində zədələnmənin hansı səviyyədə olması, bəzən pasientlər gəlir bir neçə müddətdən sonra və həkimdən istəyirlər ki, doktor, bu üzüm mənim nə zamana qədər düzələr? Çünki bilirsiniz, pasientlər bizə çox vaxt gecikmiş halda müraciət edilir. Nəyə görə? Digər iynə batırma və digər üsullarla istifadə etməyə, yəni bunları öz müalicəsində tətbiq etməyən həkimlər artıq heç bir şey, heç bir imkanı olmadığı təqdirdə refleksoterapevtə yönəldir pasientləri. Bu da onların müalicəsini xeyli çətinləşdirir. Bir də mən fürsətdən istifadə edib həm kolleqalarıma, həm pasientlərə burdan demək istəyirəm ki, bizim sovet dövründə aldığımız təhsildə belə bir şey var idi. Mütləq fizioterapiya və mütləq iynə batırma xəstəliyin 10 günündən sonra olunmalıdır. Bu tamamilə yanlışdır.
Bunu həkim refleksoterapevt hər dövründə özünün xüsusi üsulu ilə müalicə edir. Yəni, birinci günündə müraciət edən xəstənin başqa bir taktika üsulu var iğnə batırmasında, 10-cu günündən sonra müraciət edən patientdə başqa bir taktikadır və 3 aydan sonra və yaxud artıq üzündə sinkineziyası yaranan sinkineziya müştərək hərəkətlərdir. Bəzi patientlərdə sinirin zədələnməsi çox çətin gedir, müalicə düzgün aparılmır əvvəlindən və çox təəssüf ki, məsələn, yemək yiyəndə bəzi patientlər deyir ki, doktor, mən yemək yiyirəm, gözümdən yaş axır. Və yaxud da, məsəl üçün, çeynəyəndə, məsəl üçün, gözümdən yaş axır. Yəni, müştərək hərəkətlər formalaşır. Bu da təbii ki, çox çətin müalicəyə tabi olan bir artıq sinir zədələnməsinin vəziyyətidir. Digər ən çox rast gəldiyimiz üz ağrılarıdır. Biz buna trigeminal nevralgiya deyirik. Yəni, üçlü sinir nevralgiyası. Bu zaman xəstələrdə nə baş verir? Səbəblər təbii ki, çox müxtəlifdir. Yenə də biz burada autoimmun xəstəliklərdən tutmuş, multiple skleroz, yəni dağınıq skleroz səbəbi ola bilər. Hər hansı şiş toxumaları, yenə də hər hansı bir damar nervaskulyar səbəblər və s. Burada da yəni bizim araşdırdığımız səbəblər çox müxtəlifdir və diqqətlə araşdırmalıyıq. Kəskin ağrılar olur. Üz sinirində ağrılar dedik ki, zədələnəndə ola bilir. Amma üçlü sinir sırf bizim ancaq çeynəməmizə hərəkə olaraq çeynəmə zəllərimizə cavab edir. Və bir də sırf hissi sinirləri, yəni üzümüzün hissiyatı bu sinir vasitəsilədir. Ona görə də zədələnmə zamanı 3 şaxəsi var sinirin. Birinci şaxə göz şaxəsi, əng və çənə şaxəsidir. Ən çox əng şaxəsində biz rast gəlirik sinir ağrılarına. O qədər şiddətli ağrılar baş verir ki, xəstələrdə birdən-birə. Sanki xəstə üzünü həkimdən qaçırır. Hətta xəstəmizi biz müayinə etmək istəyəndə o üzünü qaçırır ki, doktor toxunmayın. Çünki doğrudan da adi çeynəmə, dişlərini fırçalama, üzə yüngül toxunma, hətta üz dərisi o qədər həssas olur ki, bəzən yüngül külək belə xəstələrin ağrılarını qaldırmağa bəs edir. Bu qədər sinir, həssas olurlar. Bəli, həssas olurlar. Ağrılar çox kəskin olur və bir də xarakterik bir zədələnməsi də xarakterik bir alamət odur ki, çox üzün bir tərəfində olur. Çox vaxt yox, əgər ağrı üzün hər iki tərəfindədirsə, biz burada artıq digər ciddi səbəbləri araşdırmalıyıq. Multiple skleroz kimi və s. Digər deməli, kəskin zədələnmələr və s. kimi başqa beyin səbəblərini araşdırmalıyıq. Dediyim kimi, ağrılar çox kəskin olur. Ağrıların arasında müəyyən ağrısızlaşma dövrü olur ki, xəstə həmin vaxtı tam sağlamdır, praktik sağlamdır. Gün ərzində bu cürə tutma şəkilli olur. Xəstələr belə ifadə edirlər, sanki məni ildırım vurur. Tok vurur, doktor. Elə bilirəm, tok vurur. O qədər şiddətli ağrı olur ki, o ağrı biraz uzun çəksə, bəlkə də mən huşumu itirərəm. Yəni, doğrudan da çox kəskin ildırım vurmasına bənzər bir ağrılar olur və təbii ki, xəstələri çox narahat edir, xəstə yiyə bilmir, üzünü yuya bilmir, əlini üzünə toxundura bilmir və s. Yenə də biz bu diagnostikamızı dəqiqləşdirəndən sonra nə qədər tez müalicəyi götürürüksə, səbəbindən asılı olaraq təbii ki, olunan müalicələr xəstələrdə yaxşı nəticələr göstərir. Digər bir çox sinirlərin, dil-udlaq sinirinin nevralgiyaları var. Bu da xəstələrdə çox vaxt gecə vaxtı olan boğazında, udlağın arxa tərəfində tutma şəklində olan ağrılardır. Digər sinirin auriculotemporal nevralgiya deyirik. Məsələn, qulağının içindən verən patientlər müraciət edir ki, doktor, ağrıların bilsiz necədir? Sanki qulağımın içindən bir şiş soxurlar. Bax, bu ağrının özü belə qulaq iltihabı xəstəliklərlə çox oxşuyur. Biz təbii ki, bu xəstəni lor həkimlə birlikdə müayinə etməliyik. Çünki nəzərdən qaçıra bilərik iltihabı xəstəlikləri və o da qulaq iltihabı xəstəlikləri ümumiyyətlə meningitlərə gətirib çıxaracaq dərəcədə ciddi bir iltihabi ağrılaşmaları var. Bir də məsələn, üzdən belə qısa məlumat verəndən sonra istəyirəm, məsələn, osteoxondrozlar əslin bəlasıdır. Doktor, çox özür istəyirəm, osteoxondrozlara keçməzdən öncə bir məqamı da vurğulayın. Məsələn, gəlib dalbadal dişini çəkdirən adamlar, çünki orada da sinirdə problemlər olur. Traumatik bəli olur mütləq. Doktor, çox özür istəyirəm, qısa bir fasiləmiz var, fasilərlə davam edəcəyik, çalışacaq, o barədə tamaşaçımıza məlumat verək və müalicələrindən danışacaq. Diqqətiniz efirdə olsun. İndi
Ani vaxta yaranan ciddi parez, yəni güçsüzlük, ayaqlarda tutmama, yeriməmə və yaxud da sinirin ciddi zədələnməsi və dediyim kimi sinir də zədələnirsə atrofiya, əzələ arıqlamalı, ayağın arıqlaması varsa sinirin biz pasiyenti, bəli, sizin, sinirin qurulması kimi hallar biz onda göndəririk pasiyentlərimizi cərrahi müdaxiləyə. Qalan bütün hallarda mütləq müalicə məsləhətdir. Və doktor, gələk sizin müalicələrinizə, çünki biz bilirik bioloji təbabət klinikasının özünə məxsus bir müalicə üsulları var. Hətta əcəmidə o ərazidə gedən insanlar orada böyük bir elanı da görə bilərlər. İnteqrativ təbabət, inteqrativ tib deyə görə bilərsiniz o başlıqları. Nədir doktor inteqrativ tib və siz sinir xəstəliklərində necə insanlara kömək edirsiniz? Deməli inteqrativ tib birinci onu demək istəyirəm ki, nə deyil? Aha, müayinə və müalicəsində nə deyil? Yəni hər hansı bir xüsusi aparatla aparılan bir müalicə üsulu deyil. Burada sadəcə yanaşma tamamilə fərqlidir. Biz bacardığımız qədər pasiyentlərimizi əsas üstünlüyümüz ondan ibarət ki, istifadə olunan müalicə üsulları, istifadə olunan preparatlar, hansı ki, nanoteknologiya ilə hazırlanıb, ən böyük üstünlüyü digər heç bir orqanlara ziyan olmamasıdır. İkinci üstünlüyü odur ki, orqanizm bir bütün. Yanaşmamız budur ki, orqanizm bir bütün müalicə olunmalıdır. Yəni, orqanizm bir vəhdət halında, biz necə kainatda bir vəhdət halında varıqsa, o cümlədən də bütün sistemlərimiz də bir-biri ilə əlaqəli işləyir. Yəni, biz burada inteqrativ tip orqanizmə bir bütün yanaşmadır. Biz burada bütün orqanizmdə gedən prosesləri nəzərimizdə saxlamalıyıq. Hüceyrə səviyyəsində gedən dəyişikliklərə əsaslanırıq. Özümüzün xüsusi müayinə üsullarımız da var. Bunlardan məsələn qaranlıq sahə mikroskopiya müayinəsidir, canlı qanın qaranlıq sahə mikroskopiyası ki, burada biz qanın keyfiyyət göstəricilərinə nəzarət edirik, müxtəlif özümüzə lazım olan, yəni inteqrativ tibbə xas olan məlumatları yalnız onda tapa bilirik. Bu pasiyentlərə biz bütün yanaşmasaq istədiyimiz kimdə effekt ala bilmirik. İnteqrativ tibbin bir çox qolları var. Burada azonoterapiya, iynə batırma, fizioterapiya, rehabilitasiya, osteopatiya, drenaj detoksifikasiya, mikrobiom terapiyası, yəni mikrobiota ilə müalicə və s. Yəni, qolları müxtəlifdir. Biz pasiyentə uyğun olaraq bu müalicə üsullarına tətbiq edirik. Məsələn, pasiyent müraciət eləyib, qaranlıq sahə müayinəmizdə atidozun yüksək olduğunu görürüksə, mütləq atidoz götürülməlidir. Nədir bu atidoz? Bir neçə dəqiqə bundan əvvəl də məlumat verdik ki, qısaca bəli, o turşulaşma olmasıdır ki, bu da düzgün qidalanmayla mədə bağırsaq mikrobiotanın normaya, qaydaya salınması ilə və bir də orqanizmin tarazlığını qoruyan bir sistem var. Xəstəlik nə zaman meydana çıxır? Mən dəfələrlə bunu efirdə deyirəm. Orqanizmin bioloji tarazlığının pozulması nəticəsində xəstəlik meydana çıxır. Bu tarazlığını insan orqanizmi necə yerinə yetirir? Bir çox orqanların funksiyası ilə. Yəni, dəri, mədə bağırsaq sistemimiz, qaraciyər sistemi, limfa sistemi və toxuma hüceyrələrin arasındakı matriks. Yəni ki, hüceyrə səviyyəsində biz bu balansı bərpa edirik. Necə bərpa edirik? Məsələn, drenaj detoksikasiya ilə. Drenaj detoksikasiya, yəni orqanizmi drenə edən, çünki müxtəlif kimyəvi maddələr, müxtəlif dərman preparatları, yaşadığımız stres və s. orqanizmdə çoxlu sayda toksinlərin və sərbəst radikalların meydana çıxmasına səbəb olur. Birinci işimiz drenaj detoksikasiya ilə bunları bədəndən kənarlaşdırmaq və orqanizmi idarə edən sistemlərin işini bərpa etməkdir. Hansı ki, qaraciyər, mədə bağırsaq sistemi və s. İkinci üsullardan biri bu sinir zədələnmələrində ən çox istifadə elədiyimiz iynə batırma üsuludur. Qədim Çin təbabətindən bizə gəlib çatıb, batırdığımız iynələrin yerində xüsusi ağrı kəsici maddələr sintez olunur və sinir bərpa edici maddələr sintez olunur. Təbii ki, biz pasiyentlərimizi kimyəvi dərmanlarsız aparmağa çalışırıq. Düzdür, kəskin hallarda müəyyən kimyəvi dərmanları qısa müddətdə istifadə etsək də, inteqrativ tip ümumiyyətlə kəskin xəstəliklərin yox, xroniki və qeyri-infeksion xəstəliklərin müalicəsini həyata keçirən bir elmdir. Bu, ayrıca bir başqa bir elmdir. Burada qidalanması xəstənin, normal mədə bağırsaq funksiyası, mikrobiota, məsələn, son dövrlərdə aşkarlanıb ki, beyinlə bağırsaq arasında xüsusi bir əlaqə var. Bəli. Və bu əlaqənin də təmin olunması, yəni bağırsaqımızda olan, normada olması lazım olan bakteriyalar bizim stresimizi, panik vəziyyətimizi və s. yuxu pozunluğu və s. kimi əlamətləri götürən maddələrin sintezində iştirak edir. Ona görə də biz bədənə bir bütün yanaşıb
Xəstəyə lazım olan prosedurları verməklə tam kimyəvi dərmanlarsız uğurla müalicələrimizi həyata keçiririk. Doktor, yaş aralığı, cinsiyyət fərqi var mı bu xəstəliklərdə? Heç bir fərqi yoxdur. Əksinə, körpə yaşlarda daha yaxşı effekt verir. Çünki körpələrin orqanizmi toksinlərlə tam doymuş hesab olunmur. Düzdür, biz nə qədər fikirləşsək ki, körpələr az toksinlidir. Belə bir araşdırma aparılıb, bəlkə dinləyicilər üçün də maraqlı olar. Yeni doğulmuş bir körpənin göbəkciyəsində, yəni ana ilə ki körpənin bağı olur. Oradan götürülmüş qanda 200-dən çox artıq kanserogen, yəni kanser əmələ gətirən, yəni, xərçəng yarada biləcək zəhərli maddələr artıq mövcuddur. Bu, doktor, təbii ki, çox təəssüf ki. Bunun inanın elə sübutunu sizin klinikanızda da mən gördüm. Bəli. Doktorlarınızdan biri autizmli pasiyentlərlə ağır metalları və kanserogen maddələri yoxluyurdu. Dedi, o qədər fantastik rəqəmlərdədir göstərici. Sizdə soçiq cihazı var. Bəli, o cihazın müayinəsi əsasında mən onun şahidi oldum. Çox da diqqətimi çəkdi. Dedi, bəzən biz böyüklərdə belə bu rəqəmləri görmərik. Amma 11 səhv etməmişsə 12 yaşlarında bir uşaq idi. Çünki anadan çox aldığı, anadan rəqəmlərdə aldığı. Çünki analar qanla artıq o toksik maddələr, nə qədər ki toksik maddə varsa onun hamısını körpəsinə ötürür. Ona görə də biz hamilələrimizə falan həmişə məsləhət görürük ki, hamilə vaxtı daha çox diqqətli olun qidalanmanıza, daha az istifadə edin kimyəvi maddələrə, saçlar, kraskalarına, rənglərə, dırnaq boyalarına, bunlar hamısı mütləq toplanır və siz də o topladığınız toksinləri övladınıza belə bir əmanət olaraq verirsiniz. Həkimlərimizlə danışanda bəzən efir fasiləsində daha maraqlı detalları paylaşırlar. Bizimlə oturub söhbət edirik, hər məlumatı da efirə daşıya bilmirik müəyyən səbəblər ucubatından. Məsələn, keçən efirlərimizdə həkimlərimizdən birinin dediyi məni şok vəziyyətinə saldı deyə bilərəm. Davamlı olaraq saç boyaları istifadə edən xanımlarımız, yəni böyrək xərçəngi üçün risk faktorundadır. Bəli, risk altındadırlar. Eyni zamanda dırnaq boyaları çox nə qədər istifadə edilirsə, bu qara ciyərdə emal olunur. Hamısı eyni zamanda evdə istifadə elədiyimiz o təmizlik vasitələri maksimum çalışır. Çünki buxarlanır havaya və biz hissələmirik, amma o buxarlarını, o zəhərli maddələrin buxarlarını biz qəbul edirik. Biz heç onları görmürük də. Evdə, mühitdə, hər yerdə yəni. Xoşlayırıq paltarlarımızdan yaxşı iyilər gəlsin. Xüsusi yeni texnologiyayla hazırlanan iyiləndiricilər, yumuşaldıcılar var. Onlar hamısı toksiki kimyəvi maddələrdir. Xanım, elə bu kimyəvi maddələrdə həyatımızda çox kənarlaşdıra bilmədiyimizə görə də integrativ tip sanki bizim harayımıza çatır bu məqamda. Və bir də bir üstünlüyü var ki, akademik təbabətlə artıq bax sondur. Heç bir şey eləyə bilmirik dediyimiz məqamlarda integrativ tip bizim köməyimizə çatır. Az öncə elanını verdiyiniz doktor Arturo Obirni bizim hörmətli professorumuz, müəllimimizdir. Yəni biz bu kimi professorlardan, mütəxəssislərdən integrativ tibbin bazasını alaraq öz xəstələrimizə tətbiq edirik. Yəni bu bizim özümüzün hər həkimin öz istəyinə görə, öz xoşladığı bir yəni özünə görə üsul tətbiq deyil, etdiyi bir üsul deyil. Bu elmin bir baniləri var, bu elmin bir bazası var. Yəni burada təbii ki həkim akademik tibbi də çox gözəl bilib yerində tətbiq etməlidir. Çünki bu inteqrasiyadır. İnteqrativ tip, yəni akademik tibbin bəli, inteqrasiyasıdır. Digər tibbi bilmədən bəzən pasiyentlər elə başa düşür ki, burada biz hər hansı bir başqa dərman mı hazırlayırıq? Xeyr, əsla bu belə bir şey deyil. Tam İnteqrativ tibbin tip, bəli, tam tibbin özüdür. Xəstəyə bir bütün yanaşmasaq, onun pozulmuş mexanizmlərini qaydasına qoymasaq, bir pasiyent var, panik atakla, məsəl üçün, mövzudan kənarda olsa da, yaxud da bir sinir zədələnmə. Biz onun mikrobiotasını, biz onun qəbizliyini, biz onun və yaxud da ishalını, qıcıqlanmış bağırsaq sinirini və s. müalicə etməsə və yaxud da hər hansı bir ciddi qaraciyər problemini müalicə etməsək, bizim verdiyimiz preparatlarla o sakitləşəcək. Amma bir müddətdən sonra əmələ gətirən faktorlar yerində qaldığı üçün pasiyent yenidən o şikayətlərlə bizə müraciət eləyəcək. Niyə bizim pasiyentlərimiz çox vaxt belə deyirlər ki, doktor, bu müalicəni alıram, illərlə mənə bəs eləyir. Əvvəllər hər 6 ayda bir mütləq bu nevroloji müalicəni mən kimyəvi preparatlarla alırdım. Bəli. O da mənə kökəlmə verirdi, antidepresanlar əlavə effektlər verirdi və s. Lakin integrativ tiplə etdiyimiz müalicələr pasiyentin özünə uyğun. Biz pasiyentə daha çox vaxt ayırırıq. Nəyə görə? Çünki individual yanaşırıq. İnteqrativ tip hər bir pasiyentə tətbiq olunan individual bir tipdir. Bəli. Çünki birində olan problem digərində yoxdur. Yəni. Biz o sarıdan yanaşmalıyıq pasiyentimizə. Birinin qəbizliyi var, birinin yoxdur. Birinin mədə-bağırsaq problemi var, digərinin allergik problemi var. Bir də bir şeyi nəzərinizə çatdırmaq istəyirəm. Əslində
meydana çıxan xəstəliklərin hamısı pozulmuş bir mexanizmin nəticəsidir. Yəni, xəstəliklərin adı əslində bizi çaşbaş salmamalıdır. Məsəl üçün, sinir sisteminin beyin xəstəlikləri deyək və yaxud da sinir zədələnmələri deyək, müəyyən bir pozulma var ki, biri autoimmun, autoimmun xəstəliklər var, məsələn, keçən dəfə biz danışdıq burada geniş dağınıq skleroz deyək ki, və yaxud da degenerativ xəstəlikləri var. Əslində burada pozulma eyni yerdən gəlir. Biz bu eyni patogeniz deyirik biz buna tibb dilində. Yəni bu hüceyrə səviyyəsində olan bu mitoxondriyalarda, məsələn, baş verən prosesləri ya hüceyrə səviyyəsində pozulmanı aradan götürməsək, biz prosesin irəliləməsinin qarşısını çox təəssüf ki, ala bilmirik. Yəni, bir mənbəyi var, yaranıb gəldiyi bir mənbəyi var. O mənbəni məhv etmək lazımdır, bəli, integrativ sağlamlaşdırmaq lazımdır. Bəli, integrativ tip xəstəliyin nəticəsini yox, onun səbəbini müalicə edir. Doktor, bu bilirsiniz mi, nəyə bənziyir? Sanki bir su mənbəyi var, orada üfunətli, qoxlu, çikli bir mühit yaranıb. Biz bunu tapırıq, hardan gəlir bu? Və biz aşağıda, məsələn, bəzən müalicələrdə belə olur ki, biz onun axarını təmizləməklə məşğuluq. Bəli. Amma sizdə tam fərqli olur, siz mənbəyə gedirsiniz, mütləq. Orada mənbəni neytrallaşdırır və təmizləyirsiniz. Və nəticədə suyun iyi çəkilir sizin misalınızda. Qoxu da çəkiləcək, oradan təmiz su da gələcək. Eynən sağlamlığımız da belədir. Mənbəni, səbəbi aradan qaldırmırsınızsa, bizdə də çox təəssüflər olsun, insanlar simptomatik müalicəyə çox meyillidirlər. Yəni, ağrıyıram, əlamətim geçsin, qaşınıram, bu deməkdir əslində sonra inandırırsınız ki, baş ağrıları, məsələn miqrenlər, çox pasientlərdə var. Müraciət edən pasientlərin yarısından çoxun baş ağrısılarında miqrenlər böyük yer tutur. Məsələn, miqrenin özündə pasientə tapşırdığın, həkim pasientə tapşır ki, sizə susuz qalmaq olmaz. Siz vaxtında yatmalısınız, vaxtında qidalanmalısınız. Hətta bəzi qidaları rasionunuzdan kənarlaşdırmalısınız. Yəni bunlara əməl olunmadıqda həkim, nevroloq heç vaxt uğurlu ola bilməz. Və yaxud da epilepsiyalar. Məsəl üçün, çox vaxt epilepsiyalara, müalicələrə çox dirənc göstərən, çox belə müalicəyə tabi olmayan epilepsiya növləri var. Mütləq ketogenik dieti, ketogenik dieti tətbiq etmək lazımdır. Bəzən pasientə biz bunu deyirik, pasient deyir, doktor, yox, mən dietamı saxlaya bilməyəcəm. Mən onda deyirəm ki, mən sizi müalicə eləyə bilməyəcəm. Yəni, bunu açıq şəkildə pasientlərimizə biz başa salmağa çalışaq. Çünki həkimlə pasient bir olmalıdır ki, bu xroniki prosesin, harada olan bir pozulmanı həkim tapıb onun sonuna qədər gedə bilsin. Yoxsa mən sizə bu proseduru tətbiq edəcəyəmsə, siz yenə də öz yanlış həyat tərzinizə davam edəcəksinizsə, ya artıq çəki o xoşladığınız şirniyyatlardan əl çəkməyəcəksiniz və yaxud da oturaq həyat tərzi keçirəcəksiniz, burada heç vaxt həkim uğurlu nəticə əldə edə bilməz. Doktor, şirniyyat alüdəçilərinə həqiqətən buradan o dönəmi keçən bir insan kimi yaxşı-yaxşı bunu həqiqətən məsləhət bilə bilərəm. Bir müddət onun pəhrizini saxlaya bilsələr, yəni iradələrinə qalib gələ bilsələr, çünki elə insanlar tanıram ki, şirniyyatsız həyat yoxdur deyir. Bu dərəcə alüdədirlər, yəni bir maniya halındadır orada. Bilirsiniz nədən əslində əmələ gəlir? Bunun özünün də xüsusi mikroelementlər var ki, onların çatmamazlığı bununla təmin etməyə çalışır. Bəli, həmin insanlarda ya şirniyyata hərisliyin yaranmasına səbəb olur. Yəni doğrudan da bu hərisliyin belə bir səbəbi var. Təbii ki, bunu araşdırmırlar sadəcə. Lazımdır, düzdür, bu amma bunun pəhrizini saxlasalar və onun müalicəsini alsalar, bir müddət sonra orqanizm özü şirniyyatdan imtina eləyir. Və insan elə qəribə bir yüngülləşməyə gəlir ki, duz və şirniyyat. Bundan imtina eləyən mən çox insanda görmüşəm ki, o yüngülləşmişəm, daha yaxşıyam sözünü dilə gətirirlər. Çünki artıq mən çəkidir, 2 ili pəhrizdən sonra ümumiyyətlə şirniyyat yiyə bilmirəm, doktor. Yəni, qəribə bir şeydir ki, orqanizm özü artıq onu tələb etmir. Bəli, bugün məsələn, süfrənin üzərində dünyanın nazir niməti, ən gözəl şirniyyatları yığım, mən onları yeməyəcəm. Bəlkə də ucundan qulağından nəsə bir qədər götürərəm. O da həmişə düşünürəm ki, bu beyin üçün hardasa lazımdır. Onun təminatını düşünürəm. Bəli, təbii ki, biz burada tam qlukozasız bir həyat demirik. Bəli, tamamilə imtina heç nədən etmək olmaz. Müxtəlif xəstəliklərin müalicəsində. Buz da lazımdır, şirniyyat da lazımdır. Müxtəlif xəstəliklərin müalicəsində tətbiq olunan müxtəlif dietalar var. Bəli, əgər biz həmişə bir tərəfli getsək, elə deyərik ki, filan şeyi yeməyin, bəs eləyir. Demərik ki, hər xəstəliyin, hər xəstəyə individual olaraq təyin olunmalıdır. Ayarlanmalıdır. Ayarlanmalıdır. Bu pozulmuş mexanizm bərpası üçün mütləq biz aktiv həyat tərzinə qayıtmalıyıq, qida rejimimiz normal olmalıdır. Çünki stresdən insan heç vaxt sığortalanmayıb. Bəli. Yəni, biz yaşayırıqsa ətrafımızda stres də var, travma da var, sinir zədələnmələri də var və s. Sadəcə biz bununla mübarizəmizi gücləndirməliyik. Onun üçün də, yenə deyirəm, elə doktor Obirninin leksiyalarından birində, Obirni belə dedi ki, profesorumuz, mənim təcrübəmdə belə bir şey
olub, gözündə zədələnmə olan bir pasiyent müraciət edib akademik tip həkiminə, yəni göz həkiminə, torlu qişidə soyulma baş verilmiş. Yəni bu da çox göz həkimləri bilir, bu torlu qişidə soyulmanın baş verilməsi çox ciddi bir haldır. Yəni pasiyenti körlüğə aparıb çıxara bilər. Bir neçə dəfə həkim prosedur tətbiq edib, müalicə edib pasiyenti və sonunda bir neçə ildən bir artıq elə bir vəziyyət yaranıb ki, doğrudan da həmən pasiyentə o proseduru tətbiq eləmək artıq imkansız olub. Və o birini deyir, mənim yanıma istiqamətləndirdilər ki, gedin inteqrativ tip həkimlərinə. Bəlkə nəsə etsə, onlar edəcək. Yəni, doğrudan da bizi təcrübələr, çünki biz bu müalicənin tam dərinliklərinə vardıqca, il-ildən keçdikcə, xəstələrimizə daha yaxşı nəticələri gördükcə, özümüz də əmin oluruq ki, doğrudan da akademik tip bizim bazadır. Biz onun üzərindən gedirik. Buradan heç də yanlış təsəvvür yaratmayaq ki, çünki bizi dinləyən yalnız pasiyentlər deyil, burada həkim kolleqalarımız var, müəllimlərimiz var, professorlarımız var. Xeyr, akademik tibbi biz əsas tuturuq. Akademik tibbə əsaslanaraq tam patofizioloji müalicə aparırıq. Yəni ki, doğrudan da bu tip, mən düşünürəm ki, bizi xilas edəcək bir istiqamətdir. Çünki simptomatik müalicə ilə heç bir sahədə biz heç nəyə nail ola bilməyəcəyik. Sinir zədələnmələrində bizim ən çox istifadə elədiyimiz üsullar, yenə də təkrar eləmək istəyirəm ki, iynə batırmadır. Diagnostikasına gələndə indi hamımıza məlumdur. Az çox pasiyentlər də bundan məlumatlar. Elektromiografiyadır, nerovizualizasiya metodlarıdır, kompüter tomografiya, MRT müayinəsi və ən çox da sinir zədələnməsini göstərən, bizə kömək edən iynəli və iynəsiz elektromiografiya üsuludur ki, biz burada sinirin hansı səviyyədə zədələnməsini görürük və ona pasiyentə də proqnoz vermək bizim üçün daha rahat olur. Zaman və biz müalicənin effektivliyini də məhz bu üsul vasitəsilə həyata keçiririk. Burada orqanizmə bir bütün yanaşmada fizioterapiya, reabilitasiya, azon terapiyası mütləq, çünki azon özü hücrə səviyyəsində bərpa deməkdir. Mütləq, bütün sinir zədələnmələri. Azon mənim son dövrlər ən sevdiyim müalicə üsullarından birinə çevrilib. Onun özünün də xüsusi hər xəstəliyə uyğun dozaları var. Yəni azon müxtəlif tətbiqləri var, müxtəlif üsullarla tətbiqi var. Bu da mütləq pasiyentin şikayətlərinə uyğun, qoyulan diaqnoza uyğun, dozalar tətbiq olunur azon mütəxəssisləri tərəfindən. Bir yəni, də oksigen terapiyamız var. Doktor, onkologiya qədər bugün hər yerdə tətbiq olunur. Məsələn, onkologiyada bir misal çəkək və yaxud da heç onkologiyanı qoyaq kənara, mən nevroloqam. Neurodegenerativ xəstəliklər var, keçən dəfə danışdıq efirimizdə, dağımız sklerozda. Məsəl üçün, əgər atak dövründədirsə xəstəmiz, biz o zaman təbii ki, azonun yüksək dozasından istifadə edirik. Çünki gedən bir prosesi dayandırmalıyıq. İmmun sistemini sakitləşdirmək. O cümlədən şiş xəstəlikləri. Amma stres faktoru ilə müraciət edən pasiyentlərimiz və yaxud da qanı qatıdır, qan dövranı pisdir, mikrosirkulyasiya pozulması varsa tamamilə kiçik və orta dozlar və s. Yəni azonun özünün də xüsusi tətbiq üsulları və xüsusi diaqnozlara uyğun doza seçimi var. Digər bir üsulumuz oksigen terapiyasıdır. Oksigen terapiyası bilirsiniz, sonra xan, vena daxilindən oksigen verilir. Oksigen müxtəlif səviyyələrdə bədənə çatdırmağın yolları var. Bəli, barokameralar var və s. Bizim klinikada tətbiq olunan isə vena daxilindən xüsusi oksigenin tətbiq olunmasıdır ki, birbaşa bildiyimiz oksigendir, xüsusi aparatladır. Nə iş görür? Vena daxilindən işi belədir ki, sinir gərginlikləri migren pasiyentlərində ağrısız dövr almaq üçün yuxu pozulmalarında gərginliyi ümumiyyətlə damar problemi Çünki ürək damar xəstələrini daha çox biz oksigen terapiyasına məsləhət görürük, azon terapiyasına. Çünki damar tutulmaları, xolesterinlə, aterosklerotik proseslərdə belə oksigen terapiyası bizim çox köməyimizə çatır. Doktor, bir daha mən elanı tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm. Bayaqdan elə doktorumuzla danışdıqca nitkində yəqin ki, dinləyirsiniz. Tibb elmləri doktoru, Kolumbiya Javerani Universitetinin İnteqrativ Təbabət Kafedrasının professoru, segmentar metamerbiya punktura üsulunun banisi doktor Artur Robirni 26 sentyabr 1 oktyabr tarixləri aralığında bioloji təbabət klinikasında pasiyent qəbulu həyata keçirəcək. Mədə bağırsaq traktı xəstəliklərindən xroniki və autoimmun xəstəliklər, reumatoid artrit, vaskulit, qırmızı qurdu şənəyi, autoimmun triadit, allergik xəstəliklər, metabolik sindrom, Parkinson xəstəliyi, dağınıq skleroz, podagra, aterosklerozdan əziyyət çəkən insanlar öncədən qeydiyyata düşərək müraciət edə bilərlər. Ünvan Bakı 3-cü mikrorayon, Pişəvari 110, Mimar Əcəmi metrosu.
olsun. Yaxınlığı telefonlar 02-050-055-070 nömrələrindən, abunələrindən daha doğrusu 430-89-89 nömrəsini yığmaqla qeydiyyata düşə bilərlər. Və doktorumuz hər həftənin 5-ci günü, elə mi doktor? Bəli, 5-ci günü biyoloji təbabət klinikasında olur. Bu da tamaşaçılarımızın diqqətində olsun. Doktor, təşəkkür edirik sizə. Çox sağ olun gəldiyiniz üçün, dəyərli məlumatlarınız üçün. Hər zaman sizə peşə uğurları arzu edirik. Rəhbərliyinizdən tutmuş hər kəsə uğurlarınız bol olsun deyirik. Qısa bir fasilə olacaq. Fasilələrdən davam edəcəyik.